Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bizim ən böyük vəzifəmiz Azərbaycanın dövlət müstəqilliyini qorumaq, saxlamaq, möhkəmləndirmək, inkişaf etdirmək və onu əbəd etməkdən ibarətdir, deyirdi Ulu Öndər Heydər Əliyev. Seçilmiş şəxsiyyət və xüsusi missiyası olan lider qarşısında qoyduğu vəzifədən daha çoxunu etmişdi Azərbaycan üçün. Məhz bu səbəbdən şəxsən tanımayanlar belə onun haqqında eyni şeyi düşünürdülər. O dahidir. Heydər Əlirzaoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində dünyaya gəlib. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil alıb. Deyilənə görə, Əliyev hələ yeniyetməlik dövründən rəhbərlik qabiliyyəti ilə seçilərdi. Onda insanları asanlıqla öz ətrafına toplamaq, idarə etmək bacarığı vardı. O vaxt Qərbi Azərbaycanın Sisyan rayonunun Urud kəndinə nənəsiqilə gedəndə bütün kənd cavanları onun başına yıxışardı. Heydər Əliyevin Respublikaya rəhbərlik etdiyi dövrdə idarəçiliyin möhkəmlənməsi, kadrlara qarşı tələbkarlığın artırılması nəticəsində iqtisadi-sosial sahədə böyük nailiyyətlər əldə edildi. O, digər respublikalarda əməkdaşların təhsili üçün şərait yaradır, minlərlə Azərbaycanlı gənci keçmiş SSR-nin qabaqçıl təhsil müəssisələrinə göndərir, yüksək ixtisaslı mütəxəssis kimi yetişdirirdi. Onun ən mühüm addımlarından biri də Naxçıvanla bağlı verdiyi qərar idi. 1990-cı il noyabrının 7-sində Heydər Əliyevin sədirliyi ilə keçirilən 12-ci çağırış Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının Ali Məclisinin ilk sessiyasında çox mühüm qərarlar qəbul olunur. Sessiyada Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının Naxçıvan Muxtar Respublikası adlandırılması haqda qərar qəbul edilir. Bununla yanaşı, Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Ali Sovetinin adının dəyişdirilərək Naxçıvan Muxtar Respublikasının Ali Məclisi adlandırılması, Azərbaycan Respublikasının milli istiqlal rəmzi olan üç rəngli dövlət bayrağının bərpası, onun Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul edilməsi ilə bağlı qərarlar qəbul olunur. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Azərbaycan SSR Ali Sovetinin qarşısında həmin bayrağın bütünlükdə Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında vəsatət qaldırır. 1991-ci ilin oktyabrında Azərbaycan müstəqilliyini yenidən bərpa etdi. Bu, çox böyük bir tarixi hadisə xalqımızın həyatında yeni bir mərhələ idi. Lakin təəssüf ki, uzun illər həsrətində olduğumuz müstəqilliyin elə ilk illərindəcə çox böyük çətinliklərlə, bəlalarla üz-üzə dayandıq. Məhz belə bir vaxtda xalq bu vəziyyətdən çıxış yolunu Heydər Əliyevin yenidən hakimiyyətə gəlməsində gördü və bu tələblə küçələrə axışmağa başladı. Çünki xalq başa düşürdü ki, onu bu çətin və ağır vəziyyətdən yalnız Heydər Əliyev kimi bacarıqlı, uzaq görən, qətiyyətli bir rəhbər çıxara bilər. 1993-cü ilin iyununda xalqın istəyi və tələbi ilə Heydər Əliyevin yenidən hakimiyyətə gəlişi müstəqil Azərbaycan tarixində dönüş nöqtəsi oldu. Heydər Əliyev hakimiyyətə gəldiyi ilk günlərdən ölkədə ictimai-siyasi sabitliyin bərqərar olması, müstəqilliyin və dövlətçiliyin möhkəmlənməsi istiqamətində əməli addımlar atmağa başladı. Müasirləri deyir ki, o möhtəşəm manevr qabiliyyətinə, iti zəkaya və ən doğru qərarı vermək istedadına malik idi. Heydər Əliyevdə bir liderin daşımalı olduğu bütün xüsusiyyətlər var idi. O təkcə istedadlı siyasətçi, böyük dövlət xadimi deyildi. Yorulmaz və tələbkar rəhbər, böyük müəllim, mükəmməl natiq, qayğıkeş, nəcib və mehriban insan idi. Bir diş de mənim yanımda. Gör ne cəhəzət çəkəcəksən. O, heç kimi diqqətdən kənarda qoymurdu. Eləcə də, mediada Heydər Əliyevin diqqət göstərdiyi əsas sahələrdən biri idi. Jurnalistlərlə söhbət edir, qayğıları ilə maraqlanırdı. Buna görə, jurnalistlərin də sevimlisi idi. Keyfiniz necədir? Şey səviyyədir. Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah. Ha? Maaşınız falan hamısı var da. Ha? Maddi çətinliyiniz yoxdur ki. Sizə bir köməyim lazımdır, yoxsa yox? Sizin sağlığınız Azərbaycan xalqına kömək edəcəm. Çox sağ olun.
O eyni zamanda gözəl ailə başçısı kimi də nümunəvi insan idi. Sədaqətli ömür gün yoldaşı, qayğıkeş ata, mehriban baba idi. Onun məhəbbəti də ülvi idi. Bütün çətinliklərə baxmayaraq, sevgisindən, sevdiyi qadından dönməmişdi. Bu mübarizələrdən sonra sevdiyi xanıma, Zərifəsinə qovuşmuşdu. Heydər Əliyev olduqca sadə insan idi. Özünü xalqdan, sadə insanlardan ayırmırdı. Dişləmə qəndin faydalarından danışanda, nəvəsi ilə oynayanda, mahnı oxuyanda, şeir deyib kövrələndə də sadə idi. Əliyev yüksək yumor hissinə malik idi. Təkcə siyasilərlə deyil, sənət adamları ilə də tez-tez görüşər, zarafatlaşar, onların qayğıları ilə maraqlanardı. Sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan.